Axşamınız xeyir, hörmətli tamaşaçılar. Mən 2-3 çıxış öncə demişdim, yəni bu mənim bu sözüm bizim şuarımıza çevrilib, artıq şuardır. Millətçilik, millətçilik və ifrat millətçilik. Və bu partiyanı mən qeydə aldırmadım, amma bir təşkilat kimi, bir qurum kimi yaratdım. Və təsəvvür edin ki, mənim gözləmədiyimdən də çox bunun üzvü oldu. Təxminən bir 20 gün içində təxminən bir 20-25 min adam, hələ mən bilən, təbliğat da gedir gerkədə. Mənə də gəlir ki, bu öz, necə deyirlər, effektini verəsidir. Mən bugün bir çox məsələlərə toxunasıyam. İstəyərdim növbə ilə başlayayım. Artıq 15 gündür ki, Paşinyan çıxış eləyib, sözünü deyib, deyib Hayastan, Arçaq, Miyatsun. Və nədənsə bizim Respublikamızda buna qarşı suskunluq var, sükunət var. Heç elə bil ki, belə bir şey olmayıb. Orta səviyyədən də aşağı vəzifəlilər buna bir-iki cümlə ilə münasibətlərini bildirdilər. Məsələn, onlardan biri. Ola bilsin ki, əhalinin təlaşından biraz ehtiyat elədilər və prezidentin köməkçisi Hikmət Hacıyevi dərhal çıxartdılar. O da bir cümlə söz dedi, dedi ki, məsuliyyət düşür Ermənistanın boynuna. Mən bir şey bilmək istəyirəm. Görəsən, bu nə zamansa Paşinyan ya Ermənistan məsuliyyətdən qaçıb, yoxsa yox. Heç zaman məsuliyyətdən bunlar qaçmayıblar. Sözlərini deyiblər, axıra qədər də gediblər sözlərin ardıca. Hikmət Hacıyev haqqında bir qədər arayış vermək istəyərdim. Bu, həmən o Hikmət Hacıyev ki, bir müddət öncə bunu nazir işdən çıxartmışdı, layiq eləməyinə görə. Bu işdən çıxdı və mən bir şey bilmək istəyirəm. Bunu işdən çıxardan, yəqin ki, nazir çağırmışdı yanına və danlamışdı. Bura demişdi, üzr istəyirəm. Yəqin ki, sonra bu bir müddət işsiz qaldı. Sonra yuxarıdan buna təpki olundu nazirə. Nazir bunu yenidən, Məmidiyarov yenidən bunu işə qəbul elədi. Yəqin ki, öz otağında. İndi bilmək istəyirdim bu otaqda gedən söhbətlər. Belə çox maraqlı bir povest alına bilər. Mən səni işdən qovmuşdum, qüvvəmi sənə göstərdim. İndi səni bərpa eləyirəm. Daha doğrusu, mən yox, məni bərpa elətdirirlər. Yuxarıdan təpki aldım. Bu iki nəfərin baxışları. Bunlar nə deyirlər bir-birlərinin baxışları ilə? Bilirsiniz, bu qəribə hadisədir. Bu ancaq mənəqə bizim Respublikamızda baş verə bilər. Paradoks bir vəziyyətdir ki, mən işdən qovmuşam, bir müddət işsiz qalıb layiq eləməyinə görə. İkinci bir sual çıxır meydana. Axı, bununla bərabər bir neçə adam da, 11 nəfər də səhv edirəmsə, 9 nəfər də işdən çıxmışdı. Bu və bir iki adam işə qəbul olundu yenidən. Yuxarının təpkisi ilə və bununla nazir danışında nə danışıb? Səhv eləmirəmsə, amma deyəvdim mənə ki, üzr istəyirəm. Mən səni işdən çıxartmağıma görə və sən gücü mənə göstərdin. Bu, həmən o Hikmət Hacıyevdir ki, harada oturub? O yerdə vaxtı ilə oturardı. Allah rəhmət eləsin, Vəfa Quluzadə. Vəfa Quluzadə, həmən o kresloda Vəfa Quluzadə oturardı. O titan idi, çox böyük diplomat idi. Bizim aramızda çox böyük yaxınlıq var idi Vəfa Quluzadə ilə. Görüşərdi tez-tez. Ağıllı adam idi, dərin adam idi. Yəqin ki, bunun beyninə güllə də dirəsəydilər, o bu sözü deməzdi. O istefa verdi, çıxdı və istefanın səbəblərini də mən bilirəm, mənə demişdim. Bilirsiniz, adamda istefa vermək mədəniyyəti də olmalıdır. Bu, böyük mədəniyyət tələb eləyir. Mənim rəhmətli atam deyərdi ki, ən böyük mədəniyyət vaxtında bu dünyadan getməkdir. Və vaxtında da istefa vermək mədəniyyəti hər bir şəxsin daxilində olmalıdır. Bu, böyük mədəniyyətdir. Və Vəfa Quluzada nəyəsə boyun olmadı, nəyəsə söz vermədi və istefa verdi vəzifəsindən. Mən bunu açıb atmam indi, nədir, nədir öyle. Sadəcə olaraq, bu sözü dedi. İkinci sözü deyən oldu Məmidiyarov. O da bir söz dedi. Dedi ki,
Paşinyan artıq bütün söz-söhbətə nokta qoydu danışıqlara. Bu nokta çoxdan qoyulmuşdu. Səhv verəmirəmsə, Fransada prezidentlərin görüşündə Kaçaryan qoydu və getdi. Söhbətini davam etdirmədi. Ondan sonra söhbətlərə nokta qoyulmalı, söhbəti davam etdirilməli deyildi. Amma biz uzatdıq söhbətləri. Söhbət uzana-uzana gedir. Sonsuz sayda bu dünyanın ən son gününə qədər söhbətlər gedə biləsidir. Nəticəsi söhbətlər olasıdır. Və nəhayət, üçüncü bir. Mən çıxış edim burada. Dedim ki, nəyə görə deputatlar öz sözlərini demirlər? Onlar çıxsınlar, öz sözlərini desinlər. Nətər bulan gözünə istirahat görünür. Heç kim bu istirahat eləməli deyil. Çünki Paşinyan gəldi Qarabağa, bu sözü dedi artıq. Səməd Seyidov, mənim onunla heç bir nə düşmənçiliyim və nə şəxsi qərəzliyim və bir dəfə görmüşəm həyatda, bir dəfə. Məsələ bundadır ki, o da çıxış elədə dedi ki, Paşinyan kişidirsə sözün dalında dursun, güya ki, Paşinyan sözün dalından qaçmışdı. Güya Paşinyan o cür deməyib, güya biz səhv başa düşmüşük. Başa düşə bilmirəm, Paşinyan nə cür deməli idi? Paşinyan dedi ki, Hayastan, Arsaq Miyatsun. Onun bu sözündən sonra mənimlə bir yerdə oxuyan, mən iki ali təhsildir, diplomum var. Ali Partiya Məktəbində oxumuşam. Mənimlə bərabər Ali Partiya Məktəbində oxuyan 3 nəfər Ermənistanlı var idi. Hansı ki, erməni dilini gözəl bilirlər. Onları dəvət elədim. Oturduq bir yerdə. Biz oturduq, baxdıq bütün erməni saytlarına. Ermənistanın, deməli, Paşinyanın mətbuat katibi Vladimir Karapetyan. Onun bütün saytına çıxdıq, ələk vələ elədik. Belə bir söz deməyib. Deyib axıra qədər. Deyib ki, təbrik edirəm sizi. Biz artıq Ermənistanla, biz artıq Arçaqla birləşdik. Sonra baxdım, Miqar Sakiyan. Bu da Paşinyanın köməkçisidir. Bunun da saytında belə bir şey yox idi. Sonra baxdım, Zöhrə buna Sakanyan. Bunu da axtarı, Ermənin də çıxışlarını. Təsəvvür edin, işimi gücümə atıb, iki gündür mən ancaq erməni saytlarına baxıram. Həmən dostlarımla bərabər. Bütün erməni saytlarına baxdıq. Necə demişdirsə, Paşinyan o cür da deyib, davam eləyib. Deyib ki, mən təbrik edirəm sizi. Biz birləşdik. Mən bilə bilmirəm, Səməd Seyidov bu Paşinyanı müdafiə eləyir, yoxsa buna bəraət qazandırır, yoxsa bunun sözünü təksib eləyir, yoxsa neynəyir. Dedi ki, Paşinyan o cür deməyib. Paşinyan kişidirsə, sözün dalında dursun. Sözünü deyib, sözün dalından qaçmaq bizimkilərə aiddir. Deputatımız biri deyir ki, Paşinyan gələndə snayperlər bunu vursun. Ertəsi gün deyir ki, o sözü mən deməmişəm. Digər deputatımız deyir ki, Səngərdə əylə-əylə gedərlər, gedirlər. Sonra deyir ki, o cür deməmişəm, demişəm ki, buna məcbur eləməliyik. Bu bizimkilərdirlər. Deputatlar var idi ki, mənim 2001-ci ildə elədiyim çıxışa haqq vermişdilər. İndi deyirlər ki, yox, biz bilmirik. Haradadır ermənilər? Ona görə bir qədər haşa çıxmaq istəyirəm. Mən 2001-ci ildə Birləşmiş Millətlər Təşkilatının, bunu xüsusilə çatdırıram Ramis Yunusun nəzərinə, erməni Ramis Yunusun nəzərinə. 2001-ci ildə mən Birləşmiş Millətlər Təşkilatının Avropa bölməsində işləyəndə o zaman yazıb göndərmişdim ki, mümkün deyil işləmək. Çünki məlumat axını var. Çünki ermənilərlə qohum olanlar var, işləyirlər. Və mənim yazdığım bütün məxfi məktublar çatır ermənilərin əlinə. Bu olub 2001-ci ildə. Əgər bu adamlar işdən azad olunmasalar, mən işləyə bilməyəsiyyəm. Əhəmiyyət verən olmadı. Nəticədə özüm ərizə yazdım, istefa mədəniyyəti tapdım özümdə, istefa verdim və geri qayıtdım. Bilirsiniz, bizdə elə diplomatlar var ki, elə beynəlxalq təşkilatlarda işləyirlər ki, stolun bu tərəfində oturur bir boğlu, üzbə özünə otur dayoğlu, erməni ilə Azərbaycanlı. Bu nə qədər müşahidə eləmişəm mən və bunu da yazıb göndərmişdim o zamanki Təhlükəsizlik Nazirliyinə. Və buna əhəmiyyət verin olmadı. Dedim ki,
Dayı oğlu ilə bibi oğlu üzbəüz otururlar. Bəlkə də iclaslardan kənarda görüşürlər də. Əhmiyyət də verən olmamışdı. Bu nə qədər məlumatım var mənim. Bu nə qədər bilirdim mən. Amma əhmiyyət verən olmadı buna. Nəticədə özüm ərizə yazdım və istefa verdim. Vəzifəmdən istefa verdim. Çünki mənim üçün birinci millətdir. Mən çıxışların birində demişəm, yenə təkrar edirəm. Mən nə iqtidarçıyam, nə müxalifətçiyam. Mən millətçiyam. Və bunda fəxr edirəm. Millətimin ən son, necə deyərlər, gününə qədər də onun yanında olasıyam. Özümün ən son gününə qədər millətimin yanında olasıyam. Millət mənim üçün ən birincidir, önəmlidir. Amma nə qədər yazdım, nə qədər dedim, əhəmiyyət verən olmadı. Bir yerdən yox, çox yerdən mən yazmışam, demişəm də, əhəmiyyət verən olmayıb. Və çox qəribəsi nədir? Qəribəsi odur ki, Səməd Seyidov çıxışında deyir ki, Paşinyan kişidirsə sözün arxasında dursun. Sonra deyir ki, Azərbaycan Ermənistanın qurduğu təliyə düşə bilməz. Sonra deyir ki, bu provokasiyadır. Mən başa düşə bilmərəm. Bu nə tələdir belə? Mən nə zamansa gedib torpağımı azad eləməliyəm, yoxsa yox? Yoxsa mən əgər azad eləməyə gelsəm, bu provokasiya sayılasıdır? Yox, təli olasıdır? Mən belə bilmirəm. Əgər mən bir deputatın, hansı iqtidarda olunan birinin evinə girsəm, qolu zorluğumu istifadə edib içəri girsəm ki, burada mən də yaşayıram, onda heç ki, mən çıxardası deyil. Provokasiya sayılmalıdır bu. Yadıma gəlir mənim, vaxtı ilə Kamran Bağırov deyirdi bu sözləri ki, millətim, provokasiyaya uymayın, təliyə düşməyin. Eyni sözü Abdurrahman Vəzirov da demişdi. Mənim millətim, provokasiya getməyin. Biz getmədik provokasiyaya. Nəticə torpağımızı yeni faziyə itirdik. Mən nə zamansa provokasiya getməliyəm, yoxsa yox, əvvəl-axır. Bəs yaxşı, bəs mənə gecə gündüz deyirdiniz ki, mənə yox, bütün millətə deyirdiniz ki, Cibutidən tutmuş Mozambikə qədər, Mozambikdən tutmuş, nə bilim, Manqolstana qədər, filan ölkə, filan ölkə Azərbaycan ərazi bütövlüyünü tanıyır. Bəs nə oldu o ölkələr? Niyə bir səsini çıxartmır? Paşinyan sözünə söz demir. Deməli, yəsi bizə yalan deyirdiniz, ya da belə şey olmayıb. Gör, heç ən sayılmayan ölkələrin adlarını çəkirdiniz ki, filan ölkədən tutmuş filan ölkəyə qədər bizim Azərbaycan ərazi bütövlüyünü tanıyırlar. Nə oldu onlar bəz? Biri niyə sözünü demir? Çox qəribədir bir paradoksa mələ gəlir. Bir şey də var buradakı. Deyir ki, bizim müdafiə naziri, artıq o sözlər var idi, lazım gələrsə azad eləyərik, bu artıq çıxdı leksikonumuzdan, istənilən vaxt, bu da leksikondan çıxdı. İndi təzə bir söz var ki, biz çoxdan torpaqları alardıq, indi beynəlxalq təşkilatları qoymur almağa. Hansı beynəlxalq təşkilatları qoymur almağa? Ermənistan mənim torpağımı işğal eləyəndə beynəlxalq təşkilatlar buna icazə vermişdilər, yoxsa yox? İndi mən geri alıram, sən niyə görə beynəlxalq təşkilatlar mənə mani olmalıdır? Çox qəribədir, ermənilərə hər şeydə icazə var, erməni gələb ala bilər. Amma mən eləyə bilmərəm. Mən gedib torpağımı geri alsam, bu sayda provokasiya sayılır, beynəlxalq təşkilatlar bunu qoymur. Beynəlxalq təşkilatlar dünyanın axırıncı gününə qədər olasıdır və artasıdır. Deməli, mən Qarabağdan əlimi çəkməliyəm. Beynəlxalq təşkilatlar heç zaman bu sözü deməyiblər. Heç bir zaman. Deməli, birisi, mən sizə bir söz deyim. Bizim müdafiə nazirimiz deyir ki, beynəlxalq təşkilatları icazə vermir. Bir anlığa təsəvvür elə ki, buna inandıq biz. Mən bir qədər haşiyə çıxmaq istəyirəm. Bu da bəhanədir. Mənim yadıma gəlir ki, Çin həmişə Sovet İttifaqının, Sovet hökumətinin üzərinə kəkələnirdi. Belə məhv eləyərəm, belə dağıdaram səni, belə nəmliyinəyərəm, həmişə deyirdi. Və Sovet İttifaqı da bundan ehtiyat edirdi. Ahalisinin sayını qoyub, bir də ki, çoxdurlar, eyni quruluşdur, həyatsız quruluşdur. Hətta Mansudun demişdi ki, Oktyabr inqilabının 50-liyini siz səngərdə keçirəsiniz. Bunu da demişdi. Gənc nəsli bunları bilmir, oxumurlar. Ona görə mən məcburam ki, izah eləyim, başa salın. Və nəhayət, hətta Manqolistana da üstünə hücum eləyirdi Çin.
torpaq iddiasında idi. Və nəhayət günlərdə bir günü, deməli 70-ci illərdə Sovet hökuməti Çinin ağzını açdı. Bunun qüvvəsini yoxlamaq istədi və bunun qüvvəsini yoxladı. Amma öz torpağında yox, Vietnamın torpağında. 4 ay müharibə getdi Vietnamla Çin. 4 ayda Çin ancaq Dangdong, Longshang, 2 dənə qəsəbə kimi kəndi tutmuşdu, amma içəri girə bilmirdi, çatmırdı gücü. Və Sovet hökuməti başa düşdü ki, bunun gücü yox imiş, boş-boş danışırmış. Ay, belə silahlarım belə gəldi, ay, belə qüvvəm belə getdi. Çin heç nə yox imiş. İndi də eyni şeyi biz deyirik. Müasir silahlarımız var, qüdrətli ordumuz var, qüvvətli ölkəmiz var, nə bilim nə var. Əgər müharibə olsa, məlum olacaq ki, o da yoxdur. Bizim qüvvəmiz də yoxdur, silahlarımız da yoxdur. Əgər varsa, niyə biz göstərmirik? Mənası sözlər damısı. Mənim torpağım əldən gedib. Özə məsələ bundadır ki, Paşinyan bunu elan eləyir və bizdə də mən heç Bakı kanallarına baxan deyiləm. Necə olduysa mən maraqlandım. Baxdım, gördüm, Bakı necə buna reaksiya verəsidir. Mən baxdım, gördüm ki, bunu dedi Paşinyan, xəbər qutarandan sonra çox gözəl bir xoş ovqat açan bir mahnılar konsert verdilər. Elə bil ki, sanki Qarabağı biz almışıq, ermənilər yox. Sanki Qarabağın birləşməsini Azərbaycandan biz demişik, bunlar yox. Çox belə əyləncəli proqram verirlər, əyləncəli verilişlər verirdilər. Həmin günü, məhz həmin günü, həmin günü bizim üçün faciə olmalıydı ki, bu bunu dedi, Paşinyan bunu dedi, bilirsiniz, Kaçaryan səngərdən çıxmışdı, səngərdən gəldi hakimiyyətə. Sərkisyan səngərdən çıxdı, gəldi hakimiyyətə. Paşinyan mübarizədən çıxdı, gəldi hakimiyyətə. Kaçaryan Qarabağı aldı, Sərkisyan möhkəmlətdi yerini, Paşinyan təsdiq elədi. Bundan artıq nə demək olar? Bunu artıq nə demək olar artıq? Hətta Paşinyan Sərkisyanla görüşdü də, fikir verdinizsə, rüqzakında gəldi. Yəni ki, mən səni saymıram da. Oturdu, söhbət edirdi bu ilə, sonra o da getdi. Bir saatdən sonra Sərkisyan tapdı özündə mədəniyyət, istifa verdi. İstifa mədəniyyəti tapdı özündə, verdi istifa. Təsəvvür eləyin ki, indi kimdən soruşurlar? Bizim mətbuat çox şey yaza bilər ki. Ay, nə bilim, Kaçaryanı tutdular, Sərkisyanı məhv edilər, həbs edilər. Mən də baxıram, tezsə bütün kanallara baxıram. Dünyanın 800 kanalına baxıram. Yolda gedəndən intervyu alırlar. Hamı da bir söz deyir. Düzdür, Kaçaryan səhvi olub, nə nəyi olub, amma millətçidir. Sərkisyanın günahları olub, düzdür, amma millətçidir. Elə buna görə deyir, bunun qarşısına baş əyməyə dəyər, bunu ermənilər deyir. Çünki torpaq alıb verib bu. Amma bizdə nə dedilər? 9-un 4-ündə olduq Kaçaryan, üzr istəyirəm, Paşinyanın məsələsi. 9-unda bizim o Əli Əhmədov çıxış eləyir və millətə səsləyir vətəndaş müharibəsindən. Deyir ki, yapıcılar, gəlin birləşək müxalifətə qarşı. Əgər bu sözü hər hansı bir müxalifətçi demiş olsaydı, sözsüz ki, bunu həbs gözləyirdi ki, sən milləti çəkirsən vətəndaş müharibəsinə. Nəyə görə buna bir adam söz demədi? Axı, bir səbəb göstərməkdir. Sən nəyə görə bu sözü deyirsən? Nəyə görə sən milləti səsləyirsən, iki yerə bölürsən milləti? Deməli, səni Ermənistanda yaşarkən, səni ermənilər başına min cür oyun gətiriblər. İndi gəlməsən bunu, tətbiq edirsən burada camadın başına. Axı, bu ixtiyarı sənə kim verib? Sən deyirsən ki, gəlin birləşək. Yadınıza qalsın, 700 min, 800 min deyirsiniz ki, ay, yapçı belə gəldi. 7 milyon da deyə bilərsiniz, yapçı olsun. Mənim partiyamda 70-80 nəfər yapçı gəlib. Gülə-gülə gəlirlər ki, bizi zorla, işdən çıxartmaqla, qorxuda-qorxuda üzv ediblər yap partiyasına. Mənim partiyamdadırlar. Necə ki, Sovet hökuməti vaxtında, Sovetin vaxtında hamısı cibində partbilet gəzdirirdi, gəlirdilər meydana. Bir himə bətdilər ki, mənim ardımca gəlsinlər.
Bu söz ixtiyarı sənə kim verib? Sən deyirsən ki, milləti yarı bölürsən. Deyirsən ki, ay millət, ay yapçılar, gəlin birləşək müxalifətə qarşı. Yəni, sən artıq millət bu kimdir? Müxalifət ermənidir. Yoxsa ermənidən yaxındır, ermənidən uzaqdır sənə. Bu sözü dərk eləmək lazımdır. Sən hansı ixtiyarla bunu deyirsən? Qırğına çağırırsan milləti. Sən deməlisən ki, ay mənim millətim, sən də mənim qardaşımsan, gəlin birləşək, ərlə verək, ermənilərə qarşı mübarizə aparaq. Yox, deyirsən ki, ay yapçılar, gəlin birləşək müxalifətə qarşı. Nəyə görə? Müxalifət düşməndir, nədir? Mən yenə deyirəm, mən müxalifətçi deyiləm, iqtidarçı da deyiləm. Amma bu sözü deməzlər, bu söz ən böyük səhvdir, çox böyük siyasi səhvdir. Bəlkə bilirsiniz, mənim çıxışımda diplomatiyadan biraz uzaqdır mənim çıxışım. Bilirsiniz nəyə görə? Ona görə ki, müharibə olan ölkədə diplomatiya olmaz. Hər şey açıq aydın olmalıdır. Ona görə mən hər şey açıq aydın deyirəm. Bəzən də bizim o siyasətçilər, bəziləri, müxalifətçilər də, onlar da deyib, kimisə Göbbəlsinə müqayisələndirirlər. Əli Həsənovu Göbbəlsinə müqayisələndirirlər. Bu gülməlidir. Bilirsiniz nəyə görə? Ən az ona görə ki, Göbbəlsi oxumayıblar. Göbbəlsini tanımırlar, elə deyirlər. Göbbəlsi mən oxumuşam. Onun Unzığa Ştrasse kitabı, bizim küsəmiz, dəhşətli bir kitabdır. 320 səhifədir, onu mən gün yarımı oxudum. O deyir ki, mənim vətənim mənim küsəmdən başlayır. Mənim millətim mənim küsəmdə yaşayan adamlardan başlayır. Amma demir ki, mənim vətənim mənim kreslomdan başlayır, gedir Çexiyev villalarında bitir, onu demir. Sonra bəzi siyasətçilər də bizim o Mamedyarovu Ribbentropla müqayisələndirlər. Yox, Ribbentrop dahi bir şəxsiyyət olub. Bunlar dahi olublar. Bunları oxumaq lazımdır. Boş-boşuna Rusun təbliğatından bunlar tənqid eləmək olmaz. Bunları oxuyun, sonra danışın. Bilirsiniz, diplomatiya böyük sahədir. Diplomatiyada işləyib, mən vaxtilə İsveçiyada işləyəndə bir nəfərlə tanış oldum. Tamam, təsadüfən. Bu, Bismarck'ın nəticəsidir, nəticəsiydi. Yaşlı bir kişiydi. Dedi ki, mənim atam Xarici İşlər Nazirliyində katib işləyib, işləmişdi. Ribbentrop'un katibiydi. O zaman Mavin gördüyünü işləmirdi belə vəzifə. Və mənim atam dözmədi ki, mənim babam dözmədi ki, o deməli torpaqlar Rus işğalında olsun. Ona görə burada özünü öldürdü. 41-42 yaşı var idi. Bismarck'ın deməli nəvəsinin Xarici İşlər Nazirliyində işləyirdi, nazirliyində. Mənə bunu danışanın atası. Bilirsiniz, diplomat hər şeyə dözə bilər, amma torpağın tapdanmasını dözə bilməz. Dözmür də. Mən dünyanın bir çox ölkələrində misallar gətirirəm. Məsələn, Yaponiyada Xarici İşlər Nazirliyinin qarşısında belə bir elan asılıb. Mayxomas Yogo. Onun tərcümə konkretdir. Tərcüməsi bu dünyanın ən müqəddəs yeri ailədir. Ailədən də müqəddəs Xarici İşlər Nazirliyidir. Nəyə görə? Ona görə ki, Xarici İşlər Nazirliyi vətəni, milləti qansız, qadasız bütün bəlalardan qoruyur. Amma təəssüf ki, torpağımız işğal altındadır. Xarici İşlər Nazirliyi buna reaksiya vermir. Bu diplomatlar ki, səfələnirlər dünyanın müxtəlif ölkələrində, o nə işlə məşğuldurlar, niyə etiraz səslərini çıxartmırlar, niyə boğazlarını bunlar üzrüsüm ifadəmə cırmırlar. Amma bizim xarib, amma bizdə elədir ki, Rus nə deyirsə biz Rusun hər bir diktəsinə gedirik, tək ki Rus bizə göstəriş versin, Rusun dediyinlə durub otururuz, nə vaxta qədər Rus olasıdır, Rus məsələsi. Yadıma Sabir düşür, hər dəfə mən Putini görəndə, deyir ki, bir Rusu görəndə oluruq xarı yanında, aya, nəçiyik biz, quzu keçiyik biz. Biz bu qədər sərvət veririk, pul veririk, yenə sözümüz keçmir. Keçməz sözümüz bir pula sərdarı yanında, çünki nəçiyik biz, quzu keçiyik biz, aya, nəçiyik biz, quzu keçiyik biz. Mənim deyəcəklərim bu qədər, sözün bir şeyinə bitirmək istəyirəm. Amma yadınızda qalsın, millətin bu pis günündə ki, hamı suskunluq göstərir. Hamı deyəndə ki, səlahiyyətli adamlar suskunluq göstərirlər. Və bunlar hamısı bir zaman cavab verəsidirlər. Mən sözümü bir şeirlə bitirmək istəyirəm.
Bir vaxt qaytaracaqsınız, yeyə bildiyiniz qədər. Bir vaxt siz verəcəksiniz, ala bildiyiniz qədər. Bir vaxt ağlayacaqsınız, gülə bildiyiniz qədər. Bir vaxt boşalacaqsınız, dola bildiyiniz qədər. Deyəcəklərim bu qədər. Gecəniz xeyirə qalsın.